Bəli, çox təəssüf ki, 30 il ərzində biz özümüzə qarşı bu ikili standartların acısını çəkdik. 9-cu Qlobal Bakı forumunda səsləndirilən fikirlərin böyük əksəriyyəti Rusiya-Ukrayna müharibəsinə həm də cəmlənib. Gürcüstanın keçmiş prezidenti Georgi Margvelaşvili deyib ki, bu müharibə regiona təsir edir. Həmçinin bildirib ki, iştirakçıların Bakı Qlobal forumunun proqramında təsbit olunan suallara cavab tapması həm ölkələrimiz, həm də bütövlükdə Avropa üçün önəmlidir. O, həmçinin prezident İlham Əliyevin форумдаки чыгышыны шаһиддик. Вопрос мира, он особенно значимый, особенно Sülh məsələsi Qafqaz regionu üçün xüsusi əhəmiyyət kəsb edir. Təəssüf ki, biz hərbi münaqişələrin bir çox mərhələlərindən keçmişik. Prezident İlham Əliyevin Gürcüstanın sülh proseslərinə daha aktiv şəkildə cəlb edilməsi, habelə Tbilisi formatının yaradılması barədə fikirlərini qeyd etmək istərdim. Fikrimcə, Minsk formatı təbii ki, artıq əhəmiyyətini itirib. Məncə, sual ondan ibarətdir ki, bu illər ərzində biz Tbilisi formatını niyə istifadə edə bilməmişik? Çünki Gürcüstan və Azərbaycan strateji tərəfdaşlar Digər tərəfdən Ermənistanla da yaxşı münasibətlərimiz var. Bütün bunları nəzərə alaraq demək olar ki, Tbilisi formatı qarşımızda dayanan konkret suallara fokuslanmış neytral, lokal həm də Qafqazın özünün formatı olardı.